Hamıya salam, mən Xəzər Qasımlı. Bugün Kəpəz Dağçılıq Klubu ilə birlikdə Gəncə şəhərində Kəpəz zirvəsini qalxacağıq. Kəpəz və Nizamın zirvəsi hər ikisi bir yerdə olacaq. Saat hal-hazırda 5-dir. Evdən çıxmışam, taksi gəzirəm və gedəcəm uşaqların yanına. Sonra avtobusla, sonra qaz 66 ilə Kəpəz zirvəsini qalxacağıq. Sonra isə piyada hamısını tək-tək göstərəcəm. 3 saniyə uşaqların yanındayım. 2-3. Biz nəfər idik, hələ ki 14 nəfər gəlibdi. 20-dən 14 çıxanlar necə qalır? 6-9. 9 nəfər geri qayıtdı, çıxa bilmədi. Yəni biz məncə çox şey bacarmışıq. Arxadakı mənzərə falan da sözləyir. Yəqin ki videonun başında 5 saat olduğunu demişdilər, amma biz qabaqda gedənlər 3 qrup 3 saatı çıxdıq. Nizamın zirvəsindəyik. Daha doğrusu çıxırıq hələ. Uşaqlar, çatdıq Nizamın zirvəsinə. Uşaqlar, bir dənə alqışlayın, çatdıq Nizamın zirvəsinə. Çıxdıq Kəpəzə 3 saatda, 3 saat yarıma. İndi düşürük, düşməyimiz deyil, yenə görə 2 saat çəkəcək. O, məncə 1 saat yarıma falan düşürük. Çıxdığımız yolu düşmək var. Çıxmaq, yorucu düşmək təhlükəlidir. Çünki dəhşət sürüşəndə yollar. Ancaq belə düşə bilirik, yavaş yavaş. Bir də belə dostunuz varsa, yəni. Hiking elə bir şeydir ki, yəni yalnız olmazsınız da onda. Belə bir şey varsa, belə bir nəfər varsa yanınızda sizin eşyəniz aldıq. Qolur, məsləhətim ola bilər Kəpəzə, yəni hiking üçün gəlmək istəyənlərə. Özünüzdən günəş kremi mütləq götürün. Səhər-səhər çəkdiyim video ilə indi mən arasındakı fərqi görürsünüz də yəqin ki. Belə, bitiririk, düşdük. 3 saatda düşəcəyiz izlədilər, 1 saat yarıma düşdük. Bayaqki videoda demişdim ki, yəqin ki, 1 saat yarıma düşərik. Elə də oldu. Bu qədər. Görəcəz, xanım, məsləhət vermək istəyirsiniz. Tez gəl. Bir də ayağınızı mütləq və mütləq möhkəm ayaqqabı götürmək lazımdır. Çünki daşlar falan. Möhkəm ayaqqabı olsun, amma yəni möhkəm dərk olmazsa. Çünki ayağı istəyir aşağı düşəndə.
Şuralar sonunda çatdıq. Arabamız buradadır, bax. Gedib ona minəcəyik indi. Təbii ki, digər uşaqların hamısı gələndən sonra. Çünki 20 nəfərin hələ 10 nəfəri çatıb da. 23 nəfərin hələ 10 nəfəri çatıb. 13 nəfəri yuxarıdadır. Onların düşməyini gözləyib gedəcəyik. Belə saat 9-da çıxmışdıq. Saat 4-ün yarısı. 9-da buradan çıxmışdıq, 4-ün yarısı düşdük. Bu qədər. Thank you.